vaxtınız xeyir olsun. Əslində hələ indi Azərbaycanda prezident seçkilərinə qızğın hazırlıqlar getməli idi. Lakin artıq bir neçə aydır ki, bu seçkilər, bu tələm-tələsik keçirilən seçkilər arxada qalır. Və bu həftə ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun bu seçkilərlə bağlı öz yekun hesabatını çap etdi. Mən bu hesabat barədə təşkilatın sözçüsü Tomas Raymerlə söhbət etmişəm. Really, if you look at it on substance and on the main messages, the main findings. Əgər siz əsas məzmuna və ismarcılara baxsaz, görərsiniz ki, ardıcıllıq var. Yekun hesabatın məğzi daha çox informasiyanı birləşdirməkdir. İlkin hesabat seçkinin sabahsı açıqlanır. Odur ki, vaxt baskısı olur. Yekun hesabatda isə dəyərləndirməni yenidən nəzərdən keçirmək və bəyanatları gücləndirən argumentləri artıra bilirsən. Ən əsası isə odur ki, yekun hesabatda ilkin rəydə olmayan bir hissə, ölkədə seçki prosesini yaxşılaşdırmaq üçün tövsiyələr də öz əksini tapır. Bu isə seçkini müşahidə etməyimizin ən əsas məqsədidir. Recommendations on how an electoral process in a country can be improved. And that's really the whole point of observing elections in the first place for OGIR, to help countries improve their electoral processes. The reports says that Hesabatda deyilir ki, müşahidə olunan seçki məntəqələrinin 12%-də səs vermədə pozuntu olub. Bu, çox yüksək rəqəmdir və ciddi narahatlıq doğurur. Bu rəqəm necə ərsəyə gəldi və bununla bağlı tövsiyəniz nədir? Bu, ümumən seçkinin nəticələrini sual altına almış olmurmu? Okay, that's kind of a complex question, so let me break it down. Biraz mürəkkəb sual oldu. Gəlin onu hissələrə bölüm. Əvvəla deməliyəm ki, sizin istinad etdiyiniz 12% məxsusi olaraq seçki günü müşahidələrinə aiddir. Bizim müşahidəçilərimiz gün ərzində müəyyən sayda seçki məntəqələrində olublar. Açılış proseduru, səs vermə və səslərin hesablanmasını müşahidə ediblər. Odur ki, seçki günündə 12% ciddi və ya çox ciddi pozuntuların qeydə alındığı seçki məntəqələrinin sayıdır. Mən deyə bilərəm ki, bizim müşahidə etdiyimiz digər seçkilərlə müqayisədə bu ciddi narahatlıq doğuran yüksək rəqəmdir. Lakin bununla nəzərə almaq lazımdır ki, seçki yalnız seçki günündən ibarət deyil. Bu, əvvəlcədən aparılan seçki kampaniyası, seçkidə qayda-qanun müəyyən edən hüquq müstəvisi, kimin namizəd ola bilməsi qaydaları, kimin səs verə bilməsi, seçki kampaniyasının mətbuatda necə işıqlandırılması, insan azadlıqlarına necə riayət olunmasıdır. Bütün bu prosesdə həqiqi rəqabətin yer alması və seçiciyə ölkənin kim tərəfindən idarə olunması məsələsində azad, məlumatlı seçim etmək imkanının verilməsidir ki, 11 aprel seçkilərində bu olmayıb. Sizin sualınızın son hissəsi isə bu idi ki, bəs bu pozuntu və çətinliklər nəticəni təsirləndiribmi? Biz bu suala cavab vermək üçün bütün şəraiti dəyərləndirməliyik ki, biz də bunu edə bilmirik. Lakin problem odur ki, bu bizdən ilk növbədə soruşulan sual ola bilər. Bizim məqsədimiz seçki prosesində islahatların aparılmasına kömək etməkdir ki, heç kəsin sizin dediyiniz sualı soruşmasına ehtiyac qalmasın. Adamlarda inam olsun ki, nəticələr reallığı əks etdirir. So that the question you ask isn't asked by anybody. There's a confidence in people that the result reflects the reality. İndi artıq yekun hesabat çap olunub. Sizin bundan sonra gözləntiniz nədən ibarətdir? Siz MSK-dan hesabatda göstərilən problemləri çözməsi, məsələn, saxtakarlıq olan 12% məntəqələrdə yeni səs vermənin təşkil olunmasını gözləyirsinizmi? Well, I mean, there's no mechanism within the Azerbaijani electoral system to do that. Azərbaycanın seçki prosesində bunu etməkdən ötürü mexanizm yoxdur. Seçkidə qalib elan olmalıdır. Qalibin inaugurasiyası olmalıdır ki, prezident olsun. Bizim tövsiyələr irəliyə baxmaqdan ötürüdür. Ondan ötürüdür ki, seçki sistemi və onu idarə edən qanun qaydalarda islahatlar aparılsın ki, bizim hesabatda göstərdiyimiz pozuntular bir daha təkrar olunmasın. ATƏT-in üzvü olan bütün ölkələr öz üzərinə öhdəlik götürüblər ki, bizim yekun hesabatda göstərilən tövsiyələrə diqqətli olacaqlar.
Bu, Azərbaycanda göstərilən çatışmazlıqları həll etmək üçün siyasi iradənin olub-olmamasından asılı olacaq. Biz belə hallarda həmişə deyirik ki, əgər belə bir proses olacaqsa, o elə erkən başlamalıdır ki, növbəti seçkidən əvvəl gerçəkləşdirilə bilsin. Bu, ondan ötürü vacibdir ki, namizədlər yeni qaydalarla əvvəldən tanış ola bilsinlər və qaydalar hamıya açıq olsun. Seçki prosesində iştirak edən hər kəs ondan bəhrələnə bilsin. In the country, in Azerbaijan in this case, to move forward with the recommendations with the intent of addressing these shortcomings. Now, the report also says that the election Hesabatda deyilir ki, seçki komissiyaları hökumətdən müstəqil olmadıqlarını sübut etdilər. Siz bu qənaətə necə gəldiniz? How did you arrive at this result? Well, there are questions. It's the first thing that's highlighted in the report with regard to this is basically the selection process. Əvvəla hesabatda da göstərildiyi kimi bu komissiyaların formalaşdırılma prosesidir. Seçki komissiyalarının üzvləri yalnız parlamentdə təmsil olunan partiyaların nümayəndələridir. Ona görə də onların arasında siyasi fərqlər olmadığından, müxtəlif səslərin olacağına da heç bir əminlik yoxdur. Qanunvericiliyə əsasən hər bir seçki komissiyasının rəhbəri parlamentdə çoxluq təşkil edən hakim partiyanın nümayəndəsi olmalıdır. Bu yüzdən biz təcrübədə elə bir şəffaflıq və ya müzakirə mühiti görmədik. Komissiya qərar verməli olanda müzakirələr çox tez və yekdilliklə keçirilir, qərarların əvvəlcədən qəbul olunduğu təəssürat yaranırdı. What kind of decisions are you talking? Siz hansı qərarların qəbul olunmasını nəzərdə tutursunuz? Misal gətirə bilərsinizmi? Namizədlərin qeydə alınması bura aiddirmi? Bəzi namizədlər qeydə alınmadı. Sizcə bu siyasi qərarlar idimi? Well, there were two candidates who were turned down. Basically, and the question was on the. İki nəfərin prezidentliyə namizədliyi qeydə alınmadı. Məsələ imzaların toplanması ilə bağlı idi. Onların həqiqi imza toplaya bilməsi yoxlanılırdı. Bu imzaların həqiqiliyini təsdiq edən işçi qrup yaradılmışdı. Bizim bu işçi qrupla və Mərkəzi Seçki Komissiyası ilə müzakirələrimizdə imzaların həqiqiliyini yoxlamaq üçün metodologiyanın nə olduğunu izah edə bilmədilər. Biz onların sadəcə imzaların üzərindən keçdiklərini gördük. Bizə bunun üçün imkan yaradılmışdı. Lakin biz imzaların həqiqi olub-olmadıqlarını, nəyə əsasən müəyyən etdiklərini soruşsaq da, bizə bu prosesi izah edən, inandırıcı cavab verə bilmədilər ki, həqiqi olmayan imzaları necə müəyyən edirlər. There really wasn't a convincing explanation given to us as how the process for determining the authenticity of signatures was carried out, how it worked. Bəs seçki günü müşahidələriniz nədən ibarət oldu? Nəyə görə hesab edirsiniz ki, seçki komissiyaları hökumətdən asılı idi? Well, on voting day the voting day wasn't. Seçki günü müşahidələri bir o qədər də seçki komissiyalarla bağlı deyildi. Əvvəla maraqlısı odur ki, seçki günündən sonra Mərkəzi Seçki Komissiyası ilə bağlı elə bir şikayət edilmədi. Sizcə buna səbəb nə idi? Well, according to the people with whom we spoke with there. Bizim danışdığımız adamların nəzərincə, onlar şikayətlə bağlı hər hansı bir tədbir görüləcəyinə inanmırdılar. Onlar şikayət edərlərsə, bu şikayətlərin ədalətli araşdırma şansı olduğunu düşünmürdülər. Ona görə də şikayət etməyin mənası qalmırdı. Seçki günü seçki komissiyalarında vəziyyət isə bir qədər fərqlidir. Bu, seçki məntəqələrində seçki məcəlləsinin müxtəlif qaydalarının necə icra olunduğuna nəzarət məsələsidir. Biraz əvvəl dediyim kimi görünən odur ki, seçkiyə əvvəlcədən yaxşı hazırlıq getmişdi, resurs baxımından qıtlıq yox idi. Amma seçicilərin şəxsiyyətinin müəyyən olunması və sair hallarda bizim müşahidəmiz bundan ibarət oldu ki, seçki məntəqələrində prosedurlara düzgün əməl olunmurdu. Bu vəziyyəti daha da şiddətləndirən səslərin hesablanması prosesi idi. Biz gün ərzində seçki bülletenlərinin topa-topa atılmasının indikatorlarını gördük. Bülletenlərin topa-topa olmasından bəlli olurdu ki, onlar tək-tək yox, qrup halında topa-topa atılıblar. Eləcə də seçicilərin qeydiyyat siyahısında bir-birinin eyni olan imzalar vardı. Bu isə onu göstərirdi ki, eyni adamlar bir yox, bir neçə seçki məntəqəsində səs vermişdilər. Signatures in line that appeared to be identical, which suggests that one person, not a number of different voters, had actually signed in a number of different places.
Would you say that the majority of these were like deliberate? Sizcə pozuntuların əksəriyyəti qəsdən saxtalaşdırma idi, yoxsa təsadüfi səhvlər idi? Well, I mean, in the case, for example, of signatures, a whole bunch of identical signatures in one place. Məsələn, xeyli sayda olan eyni imzalar halında, əgər bir adam 6 dəfə imzalayırsa, bunu təsadüfi səhv kimi qələmə vermək çətindir. Hər kəs bilir ki, bir adam bir dəfə səs verə bilər. Bu pozuntunun müşahidə missiyasının qeyd etdiyi həcmdə yer alması ondan xəbər verir ki, bu sadəcə təsadüfi səhvlər deyildi. Prosesdə həqiqi çətinliklər olub. That we saw it in this case with regard to the observation suggests that this wasn't just some random chance, that there were real difficulties with the process. Interestingly, you mentioned that the reason why the number of complaints regarding the election commission went down is the lack of faith among the voters. Maraqlıdır ki, siz dediniz, seçki komissiyasının şikayətlərin azalması adamların inamının azalmasıdır. Biz isə MSK rəhbərliyindən eşidirik ki, şikayətlərin azalması seçkilərin necə şəffaf keçirildiyinin göstəricisidir. Sizcə, seçki komissiyası problemini necə həll etmək olar? Azərbaycanda növbəti seçkilər parlament seçkiləri olacaq. Sizcə, hardan başlamaq lazımdır? Bu seçkilərdə daha çox partiyanın parlamentə təmsil olunmasına yol açmaqdanmı, yoxsa seçki komissiyalarının düsturunu dəyişməkdənmi? Parliamentary elections to get more diversity of the political parties represented in the parliament, or to start with the formula itself? Well, I think the thing is that there are recommendations to try and increase public confidence in the electoral administration, in the Central Election Commission. Tövsiyələrdə Mərkəzi Seçki Komissiyasına ictimai inamı artırmaq məsləhət olunur. Bunu hazırki vəziyyətdə etmək çətindir, çünki seçki komissiyalarında parlamentdə artıq olan partiyalar təmsil oluna bilər. Dediyiniz kimi, növbədə parlament seçkiləri isə bunu etmək çətin olacaq. Biz hər zaman öz ekspert dəstəyimizi göstərməyə hazırıq. O ölkələrdə ki, sistemi təkmilləşdirməyə siyasi iradə var, bu prosesə vətəndaş cəmiyyətini cəlb etmək, pozuntu kimi dəyərləndirilən məsələləri aradan qaldırmaq istəyi var. Əvvəla, bu pozuntuların olduğunu etiraf etmək və daha sonra aradan qaldırmağa çalışmaq gərəkdir. Əgər Azərbaycan hökuməti bizdən bu dəstəyi istəyərsə, biz yardım etməyə hazırıq. To accept that it is a shortcoming and then to try to address it. That's something we'd be ready to work with the Azerbaijani authorities on should they request that kind of help.